Bir müddət öncə Madagezin azad edilməsindən sonra su qovşanı Azərbaycan bayrağının sancılmasının tarixi anlarını əks etdirən video yayımlanmışdı. İqaz xəbər verir ki, xanəndə Babək Niftəliyev sosial media hesabında igid əsgərimiz İlkin Fərzəliyevlə görüntülərini yayıb. Babək İlkin haqqında məlumat verərək onun xalqımıza tanıdıb. Su qovşanda Azərbaycan bayrağını meydanda dirəyə taxaraq dalğalandıran əskər İlkin Fərzəliyev olub. Onun erməninin bayraq adı ilə taxtığı əski parçasını ayağı ilə kənara atması çoxlarının yaddaşına həkk olub.